Əsəbləri pozulsa da, ağlını başına yığmağa çalışırdı. Hər şeyi ölçür, biçir, bütün xırdalıqları nəzərə alırdı. Ustalar demişdi ki, ona görə iş dayanıb. Yəni bu ölüm hadisəsinə görə tikinti dayanıb. Amma həmin vaxt arxada iş gedirdi. Deməli, hadisə doğrudan da başqa binada olmuşdu. O yenidən sakitləşib divanda əyləşdi. Hər halda nə qədər qorxsa da bu dəqiqə, bu an konkret təhlükə yox idi. Heç kəs qapının arxasından onu güdmürdü. Gözünü qaldırıb televizorun qırağındakı kiçik saata baxdı. Firuzəyə zəng etməsindən xeyli keçmişdi. Amma gəlmirdilər. Gözünün qarşısında qorxunç kadrlar gəlirdi. Qan, Firuzə, uşaqlar, polis, qan. Amma o başını silkələyib, elə bir pis fikirləri kənara sıçradaraq beynindən atırdı. Az sonra qapı döyüldü. Kərəm yerindən dik atılıb yataq otağına cumdu. Sonra geri qayıdıb mətbəxə girdi. Masanın üzərindəki uzun bıçağı götürüb qapıya yaxınlaşdı. Qapını dayanmadan döyürdülər. Kərəm bilmirdi qapını açıb cinayətkarın üstünə cumsun, yoxsa diz çöküb əf diləsin. Sağı yerinə qoyub qapıya bir də yaxınlaşdı. Elə həmin an uşaqların şıltaq gülüşünü eşitdi. Tez qapını açdı. Uşaqlar hoppana-hoppana içəri girdilər. Firuzə də gülümsəyir və əlindəki paketləri göstərirdi. Kərəmin içində elə bil kimsə pultu götürüb onu başqa kanala çevirdi. O da gülümsəyib arvadının üzündən öpdü. Düzdür, həmin an boylanıb bloka baxdı. Heç kəs yox idi. Uşaqlar nəsə mahnı oxuyurdular. Kənan gündəliyini çıxarıb az qaldı atasının ağzına soxa. Bax, 2 dənə 5. Onun dişləri mırıq idi. Süd dişləri tökənindən sonra qabaq dişləri yarımçıq çıxmışdı. 2 yarımçıq diş onu lap doğuşana bənzədirdi. Ona görə də bütün kalara çı deyirdi. Kərəm əvvəllər buna fikir verməmişdi. Görəsən, uşaq mırıq dişləri ilə bu dördülü necə yaşamışdı, məktəbdə necə oxuyub. Ona nə deyirdilər, doğuşan diş, yoxsa mırıq. Görəsən, onu çox doluyurdular, çox döyürdülər. Ax əyərdən Kərəm yorğun arxın işdən gələndə Fira deyirdi ki, Kənanın gözünün altı şişib. Niyə o bir dəfə də olsun gedib uşağın məktəbi ilə maraqlanmayıb? Sonra öz-özünü təskinlik verərək düşündü. Həkimə də aparmışam dişi ilə bağlı. O da deyib ki, qabağa 2 diş sala bilərik. Amma 100 manatdan çox pul lazımdır. Elə ona görə də Kərəm bunu unutmuşdu. Çünki oğlunun yaraşıqlı və sağlam olmasını nə qədər çox istəsə də, onun dişə verəsi bu yox idi. Kəna demişdi ki, bala, pul olan kimi düzəldərik. Kənan da hər ad günündə, hər yeni ildə bu arzu ilə yaşayırdı. Gözləyirdi ki, atası onu həkimə aparacaq. Onun da dişləri dostlarındakı kimi olacaq. Onun da sevən qızları olacaq. Heç kəs ona doğuşan deməyəcək. Bəlkə də ona görə Kərəmin hədiyələrini o çox həvəssiz götürürdü. Ona nə rəngli toplar lazım idi, nə də oyuncaqlar. O istəyirli dişi olsun. Hər dəfə o dərs danışanda uşaqlar gülürdü. Müəllimə sakitləşdirmək istəsə də, onu da gülməyə tuturdu. Ona görə də Kənanın insanlardan zəhləsi gedirdi. Bəlkə də dərsdə əsəbləşdiyi üçün evdə tez-tez bacısını incidir, ona işkəncə verməkdən ləzzət alırdı. Kərəm indi bunu anlamışdı. Deməli, Kənanın nadincliyi onun psixoloji travmasına görədir. Deməli, o əsəbidir, o xoşbəxt deyil. Ona görə də qoymur başqaları xoşbəxt olsun. Quyruğu kəsilmiş it hər qabağına çıxanı dişlədiyi kimi Kənan da tez-tez bacısını sancırdı. Çarəsizlikdən içində qəddarlıq, pislik düzəlirdi. Kərəmin yadına öz atası düşdü. Atası həmişə yaxşı məsləhətlər verərdi. Amma onlardan ən yadda qalanı heç vaxt Kərəmin ağlından çıxmazdı. Bir dəfə Kərəm soruşmuşdu. Ata, niyə Allah bəzi insanları pis yaradır? Atası isə gülümsəyib, onu həyətlərindəki bağa aparmışdı. O dünya görmüş ağıllı bir kişi idi. Özü botanik idi. Amma arada fəlsəfi şeylər danışır,
dünyanın yaradılışını saatlarla düşünürdü. Hələ nə qədər yazması var idi. Heyf ki, hamısı evlərin zirzəmisində nəmişlikdə qalıb çürüdü. Yarısında sisavınlar gəmirib axırına çıxdılar. Kərəmin yadına düşdü ki, atası o vaxt çox əsəbi idi. Atası bağda Kərəmə toxum kisəsini göstərmişdi. Bala, bu toxumlardan ikisini seç. Kərəmin onda 15 yaşı olardı. Baxıb görmüşdü ki, toxumların hamısı eynidir. Ata, axı bunlar eynidir. Hansını seçin? Necə seçin? O da demişdi ki, elə ən çox bir-birinə oxşayanları seçin. O toxumları götürəndən sonra atası əyilib torpaqda ovuz boyda iki quyu qazmışdı. Onların arasında bir addım məsafə olardı. Toxumların hərəsini bir quyuya qoyub üstünü örtmüşdü. O vaxt Kərəm bilmirdi bu məsəl onun yaddaşına ömürlüyə həkk olunacaq. O təəccüblə atasının dediklərini eləmişdi. Atası tapşırmışdı ki, hər gün həmin yeri sulasın. Kərəm soruşmuşdu. Ata, axı mən sual verdim ki, Allah pis insanları niyə yaradır? Sənsə mənə toxum əkdirirsən. Kişi gülümsəyib demişdi, səbir, biraz da səbir etməlisən. Kərəm bir müddət o yeri suladı. Torpaqdan iki gözəl fidan dizə kimi yüksəldi. Ağızların böyüdüyünü görən ata demişdi, yaxşı bala, daha bəsdir. İndi onlardan birini sula, birini isə sulama. Onu da özün seç. Ağızların ikisi də Kərəmə doğma idi. Amma atasının sözünü yerə salmayıb, ağızlardan birini suladı. O birisinə isə bir damcı da su dökmədi. Beləcə bir ay keçdi. Amma bir şey dəyişmişdi. Bir ağac böyüyür, budaqlanır, digəri isə quruyub solurdu. Atası vaxt çatanda Kərəmə demişdi, görürsən, biri böyüyür, o birisi məhv olur. Atası gülümsəyərək oğluna baxır və neçə vaxtı Kərəmi az qala dəli edən dəhşətli sualı gözləyirdi. Hə, bala bax, biri gör nə gözəldir, o birisi isə yavaş-yavaş sürüyür. İnsanlar da bax belədir. Kimsə yaxşı, kimsə pis. Kərəm dözməyib, bir ayda onu içdən gəmirən sualı vermişdi. Ata, hər şeyi başa düşürəm, amma bir şeyi başa düşə bilmirəm. Niyə mən suladığım ağac sürüyür, sulamadığım isə gözəlləşir? Niyə? Onda atası əlindəki uzun saçaqlı fırçanı Kərəmə uzadıb dedi. Bala, indi sən sualına cavab tapacaqsan. Götür fırçanı, ağacların dibini süpürə-süpürə qaz. Amma elə-elə ki, köklərini zədələməyəsən. Ehtiyatla qaz. Bir saatdan sonra Kərəmin gözləri qarşısında dəhşətli bir mənzərə canlanmışdı. Sulanmayan ağacın kökü uzanaraq, sulanan ağacın kökünə tərəf gəlib, onun ətrafında ilan kimi qıvrılıb, elə bərk yapışmışdı ki, sulanan ağacın kökü sıyrılıb qopmuşdu. Kərəm bu mənzərəyə diqqətlə baxır və gözlərinə inanmırdı. Ata, sulamadığım ağac, suladığım ağacı öldürüb. Atası isə gülümsəyib dedi, bala, pis adam yoxdur, sadəcə pis şərait var və pis şərait insanları pis olmağa məcbur edir. Bax bu ağac kimi. Görəndə ki, yanındakı ağac sulanır, böyüyür, o özünü xilas etmək üçün öz qardaşının boğazını üzdü. İndi də görüm, dünyada pis ağac, yaxşı ağac var? Əlbəttə yox. Deməli, pis insan da yoxdur. Onun atası qızıl adam idi. Öləndə də bədənindən elə bir işıq çıxmışdı. O gündən Kərəm bilirdi ki, yaxşı insanlar və pis insanlar yoxdur. Sadəcə biri o birini məhv edir ki, özü xoşbəxt olsun. Bu həyatın qanunudur. İndi də bacısını tez-tez incidən oğlunun marıq dişlərinə baxıb fikirləşdi. Mən ağacımın birini sulamıram. Firuzə qutudakı
Uzunboğaz çəkməni Kərəmə göstərdi. Gör Pərvinə nə aldı? Görürsən nə qəşəngdir. Kərəm qızının işıldayan gözlərinə baxdı. O çox xoşbəxt idi. Sonra Firuzə əlavə elədi. Bu da Kənanınki. Məktəb çantasını çıxartdı. Böyük göy çanta idi. Üstündə də hörümçək adamın şəkli. Hələ buna bax. Su qabı da var. Bax. Burada da qələm yeri. Firuzə ilə həvəslə danışırdı ki, bu Kərəmə hətta azca kövrətdi də. Laf uşaq kimi çantanı o yan bu yana çevirir, ciblərini açırdı. Uşaqlar o biri otağa keçəndə Firuzə onu qucaqlayıb pıçıldadı. Yeraltıdan almışam. Sumka 6 manata, çəkmə də 10 manata. Hələ 14 manatda qalıb. Bu Kərəmi uzadanda o Firuzənin əlini geri itəriyib dedi. Bu da sənin özünə. Nə istəsən al. İndi onun beyni tamam qarışmışdı. Uşaqlar yenə nəsə bir mahnı oxumağa başladılar. Kərəm yırğalana-yırğalana özünü bir təhər divanın üstünə atdı. Başı ağrıyırdı. Uşaqların səsi başına düşürdü. Elə bir bu evin qəm-qüssəyə öyrəşmiş divarları Kərəmi sıxıb məhv edəcəkdi. Axı, niyə bizim sükutumuzu pozdun? Firuzə isə sevinir. Tez-tez onun yanına gəlirdi. Çay istəyirsən? Yox. Yemək istəyirsən? Dedim, heç nə istəmirəm. Nə olub, xəstələnmisən? Yox, tək qalmaq istəyirəm. Kərəm fikirləşmək istəyirdi. Biraz düşünməli idi. Bir tərəfdən xoşbəxtli, digər tərəfdən şübhə və təhlükə. Onun beyni atom bombası kimi partlayacaqdı. Yenə eyni fikirləri beynində qarışdırır, sonda eyni nəticəyə gəlirdi. Hamı evdədir, qapı da bağlı. Firuzə, Fira, qapını heç kimi açma. Mən biraz yatmaq istəyirəm. Yorğunluq onun lap əldən salmışdı. Heç olmasa bircə saat yatsaydı, yarımca saat. Kərəm, oyan. Kərəm, dur gör saat neçədə yatırsan. Dur görə yemək hazırdır. Firuzə yaş əlləri ilə onun yanaqlarını sığallayırdı. Kərəm gözlərini açıb arvadına baxdı. İlahi, o necə də gözəl idi. Bəzən gözəl qadın siması ən möhkəm zəngli saatdan daha tez yuxudan oyadır. O gərnəşib ayağa qalxdı. Süfrənin üstü yeməklərlə dolu idi. Firuzə həvəsə düşüb üç cür xörək pişirmişdi. Hamısı da fərqli qəribə şeylər. Kərəm heç bilmirdi bu nə yeməklərdi. Uşaqlar süfrənin arxasında oturub atalarını gözləyirdilər. Onlar ilk dəfə ailəvi şam edəcəkdilər. Hava qaralmışdı. Saat 8 olardı. Kərəm başını çevirib saata baxa bilsə də bunu eləməyə hövsələsiz atmadı. Çəngəli batırıb qarşısındakı xörəkdən dadı. Necə də dadlı idi. Firuzə imtahan qiymətini gözləyən tələbə qızlar kimi gözlərini Kərəmin üzünə zilləmişdi. Fira, bu nədir belə? Firuzə gülümsəyib əlindəki qalın dəftəri göstərdi. Anamın dəftəridir. Onun reseptlərini saxlamışdım. Kərəm dəftəri götürüb vərəqləməyə başladı. Aman Allah, neçə çeşid xörək, nə qədər dadlı yemək resepti varmış. Yazıq Fira, uzun illərdə bunu saxlayıbmış. İnanıb ki, nə vaxtsa gün gələcək, kartofdan fərqli bir şey pişirməyə pulları olacaq. Deməli, o ümid edirmiş. Deməli, Kərəm ümitsizliyə qapılıb mətbəədə məhv olanda Fira inanırmış ki, bir gün əri onları bu quyudan çıxara biləcək. Uşaqlarına baxdı. Donuz balaları kimi boş qabların dibini yalayırdılar. Firuzə isə nağıl şahsadələrinə bənzirdi. Ailəsi necə də işıqlı, gülərüz və xoşbəxt ola bilərmiş. Deməli, bütün bu reklam çarxlarındakı xoşbəxt sifətlər yalan deyil. Deməli, həyatda da nağıldakı kimi yaşamaq olar. O, çəngəli götürüb ikinci dikəni ağzına atdı. Udqunandan sonra donub qaldı. Sonra isə cəld yataq otağına keçib qapını bağladı. Əvvəlcə sadəcə içindən çıxan səssiz hıçqırıqlar bir neçə dəqiqəyə hönkürtüyə çevrildi. O sevincindən ağlayırdı. Bu xoşbəxtliyə dözə bilmirdi. Kərəm yalnız indi anlamışdı ki, bu günə kimi yediyiz yeməklər zəhər imiş. O insana çevrilirdi. Yavaş-yavaş ehtiyac pərdələri gözünün qarşısından çəkilir və o həyatı görməyə, onu sevməyə başlayırdı.
Bir qədər sonra Firuzə otağa keçib onu qucaqladı. Sonra Kərəm ayağa qalxıb qapını arxadan kilidlədi. Firuzənin belindən tutub onu yatağa doğru itələdi. Firuzə gülümsəyərək pıçıldadı. Bəs uşaqlar? Kərəm onun dodaqlarından yapışıb yatağa yıxdı. Uşaqlar yemək yer, mane olmamalı. Firuzə onun boynundan sarıldı və onlar hər şeyi unutdular. Kərəmin sanki 27 yaşı var idi. Firuzənin də 24. Onlar yenidən sevirdilər. Bu yalnız sönmüş sevgidən qalan ehtiras deyildi. Bu, xoşbəxtlik, rahatlıq və doğmalıq idi. Bir müddət sonra Firuzə əyninə xalat atıb otaqdan çıxdı. Kərəm isə qollarını başının arxasında birləşdirib tavana baxırdı. O xoşbəxt idi, yenidən. Firuzə uşaqları yerinə uzadıb ərinin yanına qayıtdı. Saat 12 olardı, amma onlar yatmaq istəmirdilər. Əsasən də Firuzə, çünki ona çox maraqlı idi. Bu, dəyişikliklərin səbəbini bilmək istəyirdi. Kərəm, təzə işin necə işdi ki? Kərəm əvvəlcə söhbətin nədən getdiyini anlamadı. Sonra yadına düşdü ki, dünən yalandan yeni bir iş haqda xəbər uydurub. Heç işdi də, Firuzə onun yanında uzanıb xalatının yaxasını açdı. Mən səni çox sevirəm, sən dəyişmisən. Kərəm onun gözlərinə baxır, bir əli ilə də saçlarına sığal çəkirdi. Bilmirəm, Fira, bilmirəm. Nəsə, sonra susub Firuzəyə heç nə deməməyə qərar aldı. Nədir, sən dünəndən nə isə demək istəyirsən, amma demirsən. Kərəm fikrə getdi. Görəsən, bütün baş verənləri danışsın, yoxsa yox. Axı Firuzə bilsə narahat olacaq. O da Kərəm kimi gözlükdən baxanda cəld geri çəkiləcək ki, güllə beynini uşaqların ayaqqabısına döşməsin. Yaxşısı, ona elə heç nə deməsin. Heç olmasa, bir həftə bunu gizli saxlasın. Görsün, nə olur. Yox, Fira, mən dəyişməmişəm. Sadəcə, sizi xoşbəxt görürəm. Bu da məni kövrəldir. Təzə işdə nə qədər maaş alırsan ki? Kərəmin danışmağa halı yox idi. Arabir siyirməyə baxıb düşünürdü. Görəsən, onun yerinə başqa adam bunu tapsaydı. Eyni yerdir. Fira, nə qədər pul sənə ömrün sonuna kimi bəs edir? Firuzə saçıb gülümsədi. Bu nə sualdır? Mən tam ciddi deyirəm. Əgər sənə desəydilər ki, nə qədər pul istəyirsən veririk, nə qədər istəyərdin? Firuzə fikirləşdi. Bilmirəm, elə ayda 500 olsa mənim bəsimdir. Bax, indiki kimi mənə bəsdir. Təkə əziyyət olmasın, azlıq olmasın. Kərəm gülümsüyüb dedi, bəs 1 milyon tapsaydın, neyini yərdin? Firuzə uşaq kimi qaqqıldadı. 1 milyon? Kimdir mən o pulu verən? 1 milyonum olsaydı, bir dənə ev alardım, sənə maşın alardım, özümə paltar, uşaqlara da müəllim tutardım ki, təhsilləri yüksək olsun. Kərəm gülümsüyüb onu qucaqladı. Sonra çiynindən öpməyə başladı. Firuzə birdən ona tərəf çevrilib, boynuna sarıldı. Onlar yenidən yorğanın altına girdilər. Gözlərini açanda başının üstündə 4 nəfər dayanmışdı. Işıq onların arxasından gəldiyindən üzlərini sezə bilmirdi. Ancaq qara siluetlər. Əllərini tərpədə bilmirdi. Bağlamışdılar. Sonra boz asfalta baxdı. Uşaqlarını da kəndirlə bağlamışdılar. Aman Allah, bu nədir? Kim onları bağlayıb? Kərəmin ürəyi elə bəş döyünürdü ki, az qalırdı yerindən çıxa. Uzaqdan bir it ağzında insan əli qaça-qaça ona tərəf gəlirdi. Bu, yaş tüklü, cındır bir it idi. Bədəni yaralarla dolu, quduz, bir ayağı topal, it sarı dişlərinin arasında insan əli tutmuşdu. Kərəmə doğru qaçırdı. Lap yaxınlaşanda həmin adamlardan biri tapancanı çıxarıb İti atəş açdı. O yerə yıxılanda ağzındakı əl sıçrayıb Kərəmin qucağına düşdü. O qışqırmaq istədi, amma səsi çıxmadı. Əlin üstü qanlı ləkələrlə dolu idi. Kərəmin plaşı da qana bulaşmışdı. Nə qədər qışqırmaq istəsə də səsi çıxmırdı. Dizinin üstünə düşən qanlı ələ baxdı. Birdən əl qımıldadı. Kərəm gözlərinə inanmadı. Sonra əl bir də qımıldadı.
Barmaqları üstə qalxıb Kərəmin sinəsi ilə yuxarı dırmaşdı. Qanlı əl laf örümçəyə bənziyirdi. Əl onun qalistikundan yapışıb boğazına doğru dırmaşdı. Boğazına çatıb onu boğmağa başladı. Kərəm qışqırır, sirkələnir, əli üstündən atmaq istəyirdi. Ah, bu nədir üstümdə? Götürün bunu. Ah, bu zaman əl havaya qalxıb onun üzünə sillə vurdu. Sillə dalınca sillə. Kərəm qışqırdı. Buraxın məni. Əl isə onu silləliyirdi. Oyan, oyan. Kərəm gözlərini açanda Firavunun üzünə daha bir şillə vurdu. Oyan, oyan, bu yuxudur. Kərəm tər içində idi. Elə tənk nəfəs olmuşdu ki, elə bir bütün gecəni qaçıb. Yataqda oturub ətrafa baxdı. Hava hələ alaqaranlıq idi. Aman Allah, yuxuya bir bax. Günəşin qızartıları lap uzaqda nazik bir cığız kimi sezilirdi. O, Firuzəni qucaqlayıb gözlərini yumdu. Sonra gözlərini açıb bir də otağa baxdı. Bu sadəcə yuxu idi. Yuxu. Yatağın kənarında həmişə bir stəkan su olardı. Bu gecə su yox idi. Amma nə qədər su içmək istəsə də durmağa gücü çatmırdı. Firuzəni də yerindən qaldırmağa ürəyə gəlmədi. Yerinə uzandı. Boğazında acı bir tam var idi. Tər isə bədənindən su kimi axırdı. Firuzə artıq yuxuya getmişdi. Kərəm təəccübləndi. Necə rahat yata bilir? Sonra başa düşdü ki, yuxudakı qanlı əli ancaq o görmüşdü. Bu səhər-səhər ustalardan eşitdiyi söhbətin nəticəsi idi. Zəhri mara qalsın. Bu nə yuxu idi, gəldi, girdi mən beynimə. Yenidən başını yastığa qoyub yatmaq istədi. Amma alınmırdı. Səhərki söhbət yadına düşmüşdü. O beləcə yata bilməzdi. İndi yuxuya getsə də uşaqlar dərsə gedəcək. Yolda da onları nəsə eləyə bilənlər. Yox, uşaqları dərsə buraxmaq olmaz. Gərək evdə otursunlar. Bir daha yuxudakı qara geyimli adamlar və murdar it gözünün qabağına gəldi. Aman Allah, bu nə işdi? Bu nə pis yuxudur? Kərəm ustaların yanına gedib söhbəti dəqiqləşdirməli idi ki, görsün bu tikinti meydanında nə baş verib. İt ağzında kimin əlini gətirib. Nə ölü, nə cinayət. Amma nəsə başqa bir şey geyinmək lazımdır ki, onu tanımasınlar. O dolabı açıb köhnə paltarların içində nəyisə axtardı. Amma heç nə yox idi. Kərəm indi anladı ki, neçə ildə eyni paltarı geyinir. Axı onun köhnə köynəkləri olmalı idi. Yəni doğrudan o günə düşüblər ki, Fira tullayıb. Nəysə, ən yaxşısı ilə ev paltarıdır. Əynini geyinib evdən çıxdı. Yavaş-yavaş pilləkanları inməyə başladı. Amma fikrini dəyişib pilləkanları qalxdı. 9-cu mərtəbənin sonuncu mərtəbəsindəki kiçik pəncərədən dama çıxdı. Çömbərib antenalarından dolu damın o bir tərəfinə keçdi. Onlar 3-cü blokda qalırdılar. Kərəm isə 1-ci blokun pəncərəsindən içəri tullandı. Əgər onu güdürlərsə, deməli 3-cü bloka baxırlar. Onların ağlına gəlməz ki, Kərəm 1-ci blokdan çıxacaq. Pilləkanları inib həyətə çıxdı. Tərtəmiz, heç kəs yox idi. Ya onlar doğrudan da Kərəmi güdmürdülər. Ya da çox peşəkar güdürdülər. Həyətdən çıxan kimi qaçmağa başladı. Qoy elə bilsinlər ki, səhər idmanı ilə məşğul olan başqa bir qonşudur. Qaçan zaman hərdən bir arxaya çönüb, güdürüb-güdürmədiyini dəqiqləşdirmək istəyirdi. Sakitli idi. Heç kəs yoxdur. Heç kəs güdmür. Mən izi itirə bildim. Binaların arasına girib, dolaşıq yollarla tikinti meydanına yollandı. Lap döyüş filmlərinin qəhrəmanına bənziyirdi. Birdən-birə özünü peşəkar cinayətkar, casus kimi hiss edib, içindəki bütün qorxuları öldürdü. Hərdən getdiyi yerdə elə cəld arxaya dönürdü ki, bunu görən hansısa bir ağır zəmbilli nənə yerindəcə qorxudan ölərdi. Budur, həmin tikinti yeri, həmin ustalar. Görəsən onlar ümumiyyətlə iş görürlər, yoxsa burada oturmağa görə maaş alırlar. Amma Kərəmi maraqlandıran daha vacib suallar var idi. Bircə onlara yaxınlaşmaq qalırdı. Sabahınız xeyir,
Koroğluya bənzəyən kök usta yun papağını başında düzəldib dedi. Abadın xeyir. Təzə fəhləsən? Kərəm duruxmadan dedi. Hə, təzə gəlmişəm. Usta qollarını sırmalayıb dedi. Əşi zəhrimar tikib qutarmaq olur ki, deyir yalabı maşın lazımdır. Bunlar da əlavə fəhlə göndərir. Köpək uşağı elə bir ehram tikirik. Bu qədər fəhlə nəyə lazım? Axı bədbəxt fəhlə maşının işi necə görsün? Bircə qamçılara çatışmır. Laf quldarlıqdır. Maşın lazımdır, maşın. Adamın xeyri yoxdur. Kərəm çox uzatmadı. Dünənki hadisədən xəbərin var. Eşəbər kişi ayağa qalxıb əli ilə uzaqda bir binanı göstərdi. Bənə, görürsən o binanı, qırmızı bina, lap uzaqda. Bax, orada olubdu. Dəmir uşağın belindən girib, boğazından çıxır. Üç-dördü də üstünə tökülür. Kimlər tökülüb üstünə? O nə edib ki onlara? Usta iğrənc bir qəhqəyə çəkib dedi. Allah evini yıxmasın, nə eləyə bilərdi ki onlara? Dayanıb, pafrus çəkirdi. Yuxarıdan 4-5 dənə daş gəlib düz bunun üstünə. Elə dəyiblər ki, bu da yıxılıb fundamentin içinə. Orada özün görübsən, dolu da armaturla. Dəmir belindən girib, boğazından çıxıb. Qolunun biri də elə dəyib ki, elə bir balta ilə kəsilib. Müdürlər də deyir ki, gərək başını kaska qoyaydı. Ay bunların mən kaska qoyan yerlərini. Güya ki, kaska olsaydı, dəmir belinə girməyəsiydi. Əşi, onlar vallı adamlardı. Fəhlə uşaq ölüb getdi. Onlara nə? 10 minlən, 5 minlən verib məhkəməni də alacaqlar. Lap deyərlər ki, özünü öldürüb. Heç görülən işdimi ki, sementə balıq qulağı qaçsınlar. Dördüncü mərtəbənin divarları balıq qulağıdan örüldü. Azdana küləyi vuran kimi tökülüb yetimin başına. Kərəmin çiyinlərindən yük götürüldü. Deməli, onu heç kəs güdmür. Deməli, səhv başa düşüb. Özündən asılı olmayaraq dedi. Şükür Allah. Usta isə ona tərs-tərs baxıb soruşdu. Ədə sən haralısan? Kərəm süsünü çevirib ipə gedirdi. Sənin ağlın yoxdur. Nə ola bilər ki? Kimdir səni güdən? Heç kəs. Bu adi bir ölüm hadisəsidir. Amma mən artıq özümdən cinayətkarlar uydurmuşdum. Ağıllı olmaq lazımdır, ağıllı. Hər şey yaxşıdır. Mən milyonerəm, mən milyonerəm. Bu sözlərlə özünü sakitləşdirirdi. Həyətə çatanda isə yenə də özü bilmədən birinci bloka daxil oldu. Yenidən dama qalxıb öz bloklarına keçdi. Hər ehtimala qarşı və bunu yəqin ki, hələ çox edəcəkdi.